Salam, hər vaxtınız xeyir Dilara xanım. Mövzu ümumiyyətlə həddən artıq çoxdur. Yay sessiyasının gündəliyi çox zəngindir. Hamısı haqqında qısa da olsa məlumat verməyə çalışacağam indi. Serbiyada prezident seçkiləri və növbədən kənar parlament seçkiləri ilə bağlı qətnamə layihəsi müzakirə edildi səhər saatlarında və qəbul edildi. Günün ikinci yarısında isə Avropalı parlamentarilər siyasi partiyaların inklüzivliyin və müxtəlifliyin təmin edilməsində qeyri irqçi cəmiyyətin formalaşmasındakı rolunu müzakirə etdilər. Digər məsələlərə gəldikdə isə Avropalı parlamentarilər yay sessiyası çərçivəsində Qoca qitədə təhlükəsizliyə törədilən təhdidləri müzakirə edəcəklər. Avropada antisemitizm meyilləri də artmaqdadır və bu kimi hallara qarşı mübarizə vasitələri müzakirə olunacaq. Rusiya-Ukrayna müharibəsi təbii ki, diqqətdən kənarda qala bilməz. Müharibənin daxili və xarici miqrasiya baxımından yaratdığı fəsadlar ətrafında fikir mübadiləsi aparılacaq. Eyni zamanda hesabat xarakterli çıxışlar da olacaq. Təbii ki, hər sessiyada olduğu kimi Avropa Şurası Nazirlər Komitəsinin rəhbəri qismində İrlandiyanın xarici işlər və müdafiə naziri Simon Coveney məruzə ilə çıxış edəcək. Avropa Şurası baş katibi Maria Pejçinoviç Buriçin də hesabat xarakterli çıxış edəcəyi gözlənilir və bu sessiyada da qonaq qismində çıxışlar olacaq. Belə ki, Niderland kralı Willem Aleksandrın, eyni zamanda Yunanistan prezidenti Katerina Sakellaropoulun çıxış edəcəyi gözlənilir. Sonda Dilara xanım, ölkəmizlə bağlı vacib bir məqamı da diqqətinizə çatdırın. Belə ki, Azərbaycan üzrə həm məruzəçi dəfələrlə ölkəmizə qarşı qərəzli mövqe nümayiş etdirmiş Avstriyalı parlamentari Stefan Şenakın mandatı başa çatır. O artıq ölkəmiz üzrə həm məruzəçi olmayacaq. Qeyd edim ki, onu böyük ehtimal Avropa Şurası Parlament Assambleyasındakı sosialist qrupdan hansısa bir parlamentari əvəz edəcək. Ölkəmiz üzrə ikinci həm məruzəçinin adı isə artıq məlumdur. Jan Lidl Granger, Böyük Britaniyalı parlamentari Azərbaycan üzrə qarşıdakı 5 il ərzində həm məruzəçi olacaq. O, Avropa Şurası Parlament Assambleyasında konservatorlar qrupunun rəhbəridir. Qeyd edim ki, Stefan Şenakdan fərqli olaraq Granger daim müzakirə olunan məsələlərlə bağlı obyektiv mövqe sərgiləməsi ilə yadda qalır. Ona görə də ümid edək ki, ölkəmizlə bağlı da onun bu obyektivliyi davam edəcək. Dilara xanım, söz sizdə.